Salam, dəyərli Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi blogger Orxan Ağayevdir. Bilirsiniz ki, bugünləri Tolik deyilən Azərbaycanda şəxs Azərbaycan xalqını təhqir edir. Necə təhqir edir? Gəlin sizinlə bir yerdə izləyək. Özünüz də eşitdiniz. Deməli bu Tolik bu üzdən iraq gəlib büyüklər Azərbaycan xalqına bu qiyməti verir və Azərbaycan xalqını təhqir edir. 190 manat bu xalqın ehtiyacı var Tolik. Sənin kimi hər kəs əqidəsini, hər kəs bir yerini sata bilməz. O sənsən. Allah şükür Paşazadiyə bir yerini sata bilərsən. Siyavuş Novruzova bir yerini sata bilərsən, Cavid Qurbanova bir yerini sata bilərsən və milyonlara sahib ola bilərsən. Bəli, bahalı evdə yaşaya bilərsən, bahalı maşınlar sürə bilərsən. Ancaq bu xalq o bir yerini sata bilməz. Ay şərəfsiz, ay üzdən iraq. Hardadır bu Azərbaycanın müvafiq qurumları? Niyə görə bu Tolik kimi şərəfsizləri, oğraşları, biqeyriyyətləri hələ də azadlıqda gəzir? Niyə görə büyüklər Azərbaycan xalqını təhqir eləyə bir Tolik kimi əksi azadlıqda gəzməlidir? Niyə görə müvafiq orqanlar onu həbs eləmir? Niyə görə büyüklər Tolik hələ də Azərbaycan xalqından üzr istəmir? Axı o 190 manatın içində şəhid ailəsi də gedir, qazilərimiz də gedir. Kasıb insanlarımız da gedir. Hər kəs Tolik kimi vicdanını sata bilməz axı. Qeyrətini sata bilməz axı. Bu Tolik özü yaxşı bilir kimdir. Üzdən iraqdır. Bunu Azərbaycan xalqı bilir. Sən üzdən iraqlığınla işimiz yoxdur ki. Haro verirsən, nə indirsən, özün bilərsən. Axı sən kimi insan durub bilər Azərbaycan xalqını təhqir eləmək. Bu bilirsən nə deməkdir? Biz cəmiyyət kimi ölmüşük, ay millət. Biz onda ölmüşük ki, bu rejim, bu İlham Əliyev rejimi, bu geyləri çıxardanda televizora. Biz hamımız sustuq, əl çaldıq bunlara. Dediyək ki, bunlar da olsun cinsi azlıqdır. Amma büyükləri cinsi azlıq, gəlib büyükləri Azərbaycan xalqını təhqir eləyir. Əksildi. Belədirsə cındırlar, ancaq dövlət varsa o dövlət hansı ki İlham Əliyev deyirsən bizim hüquq mühafizə orqanlarımız işləyir. Sizin hüquq mühafizə orqanlarınız ancaq blogerləri şərləməklə, onlara qeydirmə deməli cinayət işləri açmaqla, saxta cinayət işləri açmaqla işləyir. Bəli. Amma beləcə Tolik kimlərinə şərait yaradırsınız. Ki get Azərbaycan xalqını söy. Get Azərbaycan xalqını təhqir elə. Gədə Azərbaycan şəhidini təhqir elə, ailəsini təhqir elə, Qarabağ qazısını təhqir elə. Sizin üç üzünüz budur. Siz çünki erməni soyundan əmələ gəlmişsiniz. Siz Azərbaycanlı deyilsiniz. Bugünləri hüquq mühafizə orqanlarına səsləyirəm. Şəxsən Vilayət Eyvazov sənə səslənirəm. Bu gədə bugünləri içəri atılmalıdır. Bu günləri içəri atılıb və Azərbaycan xalqından bu insan üzr istəməlidir. Əgər bu olmasa, Vilayət Eyvazov, mən bilirəm ki, səninlə hansı dildə danışacaqam. Mən bilirəm ki, səninlə hansı dildə danışacaqam. Bu insan Azərbaycan xalqının ləyaqətini, şəxsiyyətini alçaldıb. Və dərhal həbs olunmalıdır bu. Təşəkkür edirəm hər kəsə.